Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Muhammedin ve alihittahirin. Niyet her bir əməlin əsası sayılır. İslam dinində bütün əməllər niyyətə bağlıdır. Niyyət sözü lüğət etibarıyla yanaşsaq, qəst, iradə, hətta insanın düşüncəsi mənasına gəlir. Amma istilahi mənada, yəni daha geniş izahda, insanın bir işi icrasını vadar edən iradəsi və yaxud bir işi icrasındakı qəsti nəzərdə tutulur. Hədislərimizdə çoxlu niyyət barəsində hədislərimiz var. Vururlar hətta niyyət əməldən də mühümdür. Bir işin niyyəti əməlin özündən hədislərdə üstün götürülür. Ümumiyyətlə, cəmiyyətdə də bir iş icra olunanda niyyət o əməlin nə cür olmağını, gələcəkdə bərəkətli bir əməl olmağında xüsusi rol oynayır. Və istər ictimai işlərdə, istər dini işlərdə niyyət mühüm şərtlərdən biridir. Biri əgər bir iş görsə, soruşarlar bunun niyyəti nədir bu işdə? Yəni, bu niyyəti nədir deyəndə, yəni bu iş icrasında bunun əsl qəsdi nədir? İslam dinində də bütün əməllərdə niyyət mühüm şərtlərdən biridir. Amma vacib olması, vacib əməllərdə, oruc, namaz və digər vaciblərdə niyyət qürbət qəsdi ilə olunmalıdır. Yəni, Allaha yaxınlaşma qəsdi ilə insan niyyət etməlidir. Əxlaq alimləri deyirlər ki, hər bir əməldə niyyət şərtdir. Niyyətin hətta şəri baxımından insan bir günaha fikirləşsə ona haram olmaz. Ta onu icra eləməsi. Məsələn, bu bir şeyi uğurlamaq istəyir. Bu ona haram deyil, ta o işi icra eləməsi. Amma əxlaq alimləri bunu öz növbəsində deyirlər ki, bu təsirsiz ötüşmür. Yəni, şərən haram olmasa da insanın ruhunda təsir bıraxır. Çünki insanın düşüncəsi həmin haram haqqında məşğuldur və bu da bir növ. Bənzədirlər bir evdə, tüstü varsa, tüstü pəncərəni açsaq, qapını açsaq, tüstü oranı tərk eləyər, amma öz təsirində nədir evdə qoyar. Sanki tüstü oda çevrilməzdən qabaq, biz onu söndürsək də onun qaraltıları divarda qalar. Niyyət də günah əməl icra edilməsə də belə o davamlı olaraq günahı fikirlərsə ona təsirsiz ötüşməyəcəkdir. İslamda hətta alimlər qeyd edirlər ki, insan mübah bir əməli də qürbət qəsdinə eləsə, o da savaba çevirlər, müstəhəb bir əmələ çevirlər. Yəni, insanın yeriməyi, insanın su içməyi, insanın qida qəbul etməyi, bunlar mübah işlərdir. Yəni, nə bunlar Allah tərəfindən icrasına bir savab verirlər adi halda. Nə də tərkinə, insan istəyər oturar, istəyər gəzər, istəyər su içər, sözlüğü yoxdur, fərziliyə var, istəyər biraz gecikdirər onu, öz ixtiyarı öz əlindədir. Amma qürbət qəsdi ilə, yəni bir şəxs yeriyəndə də ailənin ehtiyacını təmin eləmək üçün yeriyər, məscidə gedər yeriyib, xeyirli bir iş üçün addım atar, ictimai işlərdə fəallıq göstərmək üçün. Evdən çıxmıram ki, vaxtımı boş keçirəm, evdən çıxıram ki, bəlkə bir yaşlının əlindən tutam. Bəlkə bir bacardığım bir iş olar, kiminsə köməyinə çatam. Bu addımları qürbət qəsdi ilə olduğu üçün, yəni Allaha yaxınlaşmaq qəsdi ilə olduğu üçün, fayda verməyi, Allahın razılığı üçün olduğu üçün, bunlar niyyəti savaba çevirər. Yəni, o niyyət özü Allah yanında dəyərlidir. Hədisdə var ki, niyyət əməldən üstündür. Məşhur bir hədisi qeyd eləmək istəyirəm, innəməl əmalı bin niyyət, əməllər niyyətə bağlıdır.
Əl-İslamın bir hədisi var, buyurur, əməllər dərəcələrə bölünəndə niyyətlə ölçüləcək. Yəni, baxılacaq bir şəxsin niyyəti və əməlin icrasında nə olmuşdur və ona da dərəcə veriləcək. Niyyət nə qədər ali hədəf üçün olsa, nə qədər böyük götürülsə, əməlin dərəcəsi də bir o qədər çox olacaq. Yəni, əməlin çoxluğu yox, əməlin keyfiyyətində niyyət şərtlərdən biridir. Biz bunu qeyd elədik və bununla demək istəyirik ki, insan niyyəti iki cür ola bilər. Yaxşı niyyət mütləq və mütləq işi bərəkətə aparar, xeyrə sonlandırar və nəticədə iş gözəl sonluqla da bitə bilər. Çünki niyyət, Allah istəyən niyyətdirsə, Allah tovfiq verər, iş bərəkət tapar. Amma yaxşı olmayan niyyət, yəni pis niyyətlər, həm işin bərəkətini aradan aparar, həm müvəffəqiyyət olmayacaq. Ola bilər, zahirən belə görsənər ki, nəsə irəliləyiş var, amma əslində nəticə etibarı ilə o iş bərəkətli olmayacaq. Biz bu bəhslə istədik, bunu çatdıraq ki, hər bir əməldə, İslam dinində niyyət şərtdir və bir hədislə bu bəhsimizi, yəni ümumi niyyət barəsində bölümümüzü sonlandırmaq istəyirik. İmam Sadiq ə.sələmə sual verirlər ki, insana Allah Taala az bir ömür verir, amma bu az ömrün qarşılığında əgər yaxşı əməl sahibidirsə əbədi behişt, əgər günah əməlləri varsa və onlar üstünlük təşkil edibsə bunun ömründə, o, əbədi cəhənnəm qazana bilir. Bu, Allahın ədaləti ilə nə cür uyğun gəlir? İmam Sadiq ə.sələm cavabında buyurur ki, Allah Taala o şəxslər ki, gözəl əməl sahibi olublar və bu əməllə də ömürləri sona yetib, onların niyyətlərinə görə onlara əbədi behişt vermişdir. Çünki onların niyyətləri bu idi ki, biz əbədi yaşasaq, yenə də bu cür işlər görəcəyik. Əgər Allah bizə nə qədər ömür versə, biz elə bu əməlləri icra eləyəcəyik. O niyyətdə olublar deyə Allah o əməli etməmiş, onun mükafatını onlara vermiş. Çünki onlar təcrübədə də az müddətdə bunu göstəriblər ki, biz bu niyyətdə olmuşuq və əməlləri də gözəl olmuşdur. Amma o şəxslər ki, mən hədisi biraz geniş dedim, yəni eyni mətnli yox, biraz izahı ilə buyurur, günah iş görənlərdə baxmayaraq ki, biri 30 il, biri 40 il, biri 70 il bu günah icra eləyib, əbədi niyə cəhənnəm bəzən bu şəxslərə aid olur? Çünki deyir, bunlar düşünürdülər, əgər əbədi də yaşasaq, yenə də biz bu işləri görəcəyik. Yenə də həmin cinayətlər, yenə də insan haqqına girəcək, yenə də yalan danışacaq, yenə də xoşa gəlməz əməllər ki, eləyiblər ki, onların nəticəsi olaraq öz etdiklərinin nəticəsinə çıxacaqlar cəhənnəmdə. İmam Sadiq buyurur ki, onların niyyətləri bu olub ki, həmişə bu işi görür. Yəni, onlar belə düşünməyiblər ki, 70 il belə eləyək, sonra 70 ildə yaxşılıq eləyərik. Və qəlbdə əxlaq alimləri deyirlər hədislərə əsasən və Quran ayələrində də buna işarələr var. Qəlbdə ağ kağıza bənziyər. İnsan əgər bu qəlbi ancaq günahlarla qaraltsa, onun bəzən heç bir ağ hissəsi qalmayanda onun ağarma ehtimalı daha mümkün deyil o qəlblər. Artıq daşlaşmış qəlblərdir. Bəzən Quran-ı Kərimdə buyururlar ki, onlar daşdan da möhkəm olurlar. Ona görə o fürsət ki, insana verilib bu ömür fürsəti, ömür fürsətində gərək niyyətlərimizi birinci saf eləyək, niyyətlərimizi gözəl eləyək ki, əbədiyyət məkanında da o niyyətlərimizə görə bizi əbədi mükafat gözlənsin. Allah an verək izzət və əzəmətinə, istər ictimai işlərdə, istər ibadi işlərdə niyyətimizin gözəl olması üçün bizə tovfiq versin və hər əməlin icrasında mütləq ki, niyyət var və niyyət əslində əməlin icrasında deyiləcək cümlələr deyil və qəlbdən keçəcək sözlər də deyil. Əməlin icrasında insanın qəstidir. Biri, əgər məscidə daxil olursa, soruşursan ki, məscidin qapısına yaxınlaşanda hara gedirsən, deyir, məscidə girirəm. Bunun niyyətidir.
Ona bunu qəlbdən keçirmişdi, bir anlıq söz olaraq ki, mən məscidə gedirəm, nə də dilinə gətirmişdi, mən məscidə gedirəm. Elə bu onun niyyəti idi. Biri əgər bir yaşlının əlindən tutursa, o qəlbindən keçirmir ki, mən yaşlının əlindən tuturam, qurbətəyin Allah. O elə dərhal qəstini qurur ki, yaşlıya kömək eləmək lazımdır, Allahın razılığı buradadır. Bu onun qəsti bu olur, yaxınlaşır, bu işi icra eləyir. Nə onu dilə gətirir, nə qəlbindən keçirir, amma qəsti o işi icrasında Allahın razılığıdırsa, bu onun elə niyyətidir. Bir sözlə, deyir, hər hansı bir əməlin icrasında, o şəxsiz yarıda, əvvəlində, axırında saxlayıb desələr ki, nə iş görürsən, əgər o əməli ki, icra eləyir, onu təqdim eləyə bilsə, deyə bilsə ki, mən nə iş görürəm, deməli, o işi görən şəxs onun niyyətini etmiş sayılır. Namazda da bu cürdür, orucda da bu cürdür və digər yaxşılıqlarda da bu cürdür. Yəni, niyyət, alimlərimiz də buyururlar ki, xüsusi qəlbdən və dildən keçirilməsi və deyilməsi lazım olan bir iş deyildir. Niyyət qəlbdə olur və Allah Taala da insanın dilinə yox, insanın qəlbinə baxır. Allah and verə izzət və əzəmətinə, Allah qəlbən gözəl niyyət keçirməkdə bizi müvəffəq eləsin inşallah Taala. Əssəlamu aleykum və rəhmətullah.